Məlumdur ki, 2019-cu ildə Çinin Wuhan şəhərində yarasadan insana keçdiyi güman edilən COVID-19 epidemiyası bütün dünyaya təsir etdi. Virus təxminən 7 milyon insanın həyatını məhv etdi və bir çox fəsadlara səbəb oldu. Ardıcıl icra edilən vaksinasiya tədbirləri nəticəsində koronavirus yuyuluxu 2023-cü ildə minimum saya düşdü. Bu baxımdan Ümumdünya Səhiyyə Təşkilatı COVID-19 virusundan pandemiya statusunu ləğv etdi. Bütün bunlara baxmayaraq alimlər Çində iki yeni virus aşkar eləyiblər belə ki, CD35 və CD36 adlı yeni viruslar 2021-ci ilin mart-april aylarında Çinin cənubundakı mağaralarda tutulan 112 yarasanın nümunələrində aşkar edildi. Bu barədə Daily Mirror nəşri məlumat yayıb. Yaylaq xəbərlərinə görə yeni viruslar koronavirusun mutasiyaya uğramış növüdür və araşdırmaya görə ən az onun qədər yoluxucu xarakterə malikdir. Alimlər bildiriblər ki, hələ ki bu virusların insana yoluxma qabiliyyəti sübut olunmub. Qeyd edir ki, Ümumdüni Səhiyyə Təşkilatı bu yaxınlarda növbəti qlobal pandemiyanın COVID-19-dan daha çox insanı öldürə biləcəyi barədə xəbərdarlıq edib.